Gözüm orada qərfə girdi və 6 saat yarım əməliyyat olundum. Ondan sonra da 6 saat yarım bir əməliyyat olundum. Sonra gözüm yerində qalmadı və gözüm tamamilə götürüldü. Yerinə protezin əvəz olundu. Bizə 60 min pul dedilər. Mənə birinci qismə zəng edir ki, 60 min sənə pul düşür. Bir gün keçdi, keçmədi. Mənə yığdı ki, sənə 11.880 manat 38 qəpə belə pul düşür. Kanalımıza müraciət edən Şirvan şəhər sakini Şamxal Dadaşlı bildirir ki, o 2015-ci ildən Silah Sənayesi Nazirliyinin tabeliyində olan telemexanika zavodunda işləyib və 2017-ci ildə baş vermiş bədbəxt hadisə nəticəsində sol gözünü itirib. O deyir ki, zavod tərəfindən yalnız yüngül müalicə xərcləri qarşılanıb. O əlavə edir ki, ona 60 min manat qala sığorta verməli olduğu halda 12 min manata yaxın pul ödəyib. Şikayətçi kanalımız vasitəsilə Silah Sənayesi Naziri Mədət Quliyevə müraciət edərək ona köməklik göstərilməsini xahiş edir. Daha ətraflı video sujetdə. Özüm Şirvan şəhərində doğulmuşam ki, özüm şəhər ailəsiyəm, daim Baris İsrailov, Qarabağ, Yenici Qarabağ şəhəridir. 2015-ci ildən zavodda işləyirəm, Müdafiə Sanayi Nazirinin telemexanika zavodunda işə gəlmişəm. 2017-ci ilin mart ayının 11-də bədbəxt hadisə nəticəsində bir gözümü tamamilə itirmişəm. Gözüm protezdir, bir gözüm orada qərfə girdi və 6 saat yarım əməliyyat olundum. Ondan sonra da 6 saat yarım bir əməliyyat olundum. Sonra gözüm yerində qalmadı və gözüm tamamilə götürüldü, yerinə protezin əvəz olundu. Mən problem odur ki, mən elə bil o vaxtı özüm ailəliyəm, bir evladım var. O vaxtı mən kompensasiya vəziyyətinə gələndə mənə qismət Əsədov qismət vardı. Günəbanında günə sığortada işləyirdi. O mənə dedi ki, qəsən sığorta alaq, qala sığortadır bizdə. Bir qala sonra sığorta alaq. Biz ona getdik, bizə 60 min pul dedilər. Mənə birinci qismə zəng edir ki, 60 min sənə pul düşür. Xüsusən bir müddət keçdi, bir gün keçdi, keçmədi, mənə yığdı ki, sənə 11.880 manat 38 qəpə belə pul düşür. Atabankda almışam, sənədlər hamısı evdədir, sənədlərim də yerindədir, atabankda pul almışam. Dedim, bu nətər oldu, 60 mindən bu qədər, dedilər 50%-dir. Dedim, 60 min 50% 30 min olardı, 11 min necə oldu. Axırı mənə başıma yastığa qoydular, beləncəsinə mənə pulu verdilər. Özüm tamamilə pis vəziyyətdəyəm, hədsiz. Özümün 15 min yaxın bir dəqiqə bankım var. Nə kapitiv, zavod rəhbərinin tərəfindən güclü mən köməkliyi görürəm. Ya, nətər demişsə, hədsiz deyək, mənim marağından yoxdur. Özüm deməsəm ki, mənim müalicəm vaxtıdır, deməsəm ki, mən falan şey istəyirəm, mənə bir dəfə deməyiblər ki, Şampal, necəsən, nə cürsən? Özüm vəziyyətim pisdir, hədsiz pis vəziyyətdəyim, evdə soya almağa pulum belə yoxdur. Özüm mağazından belə borc içində batıram. Can Nazir Mədət Quliyevdən xahiş edirəm, bizim Müdafiə Sanayi Nazirindən dəfələrlə xahiş edirəm, mənim bu işimə baxsın. Mənim bu işimi dəqiq araşdırılsın və mənim bankımı bağlamaqda mənə köməklik eləsin. Mənim pis vəziyyətim var. Gecə özümə yuxu girmir. Özümü öldürəcək bir həddə çatmışam. Allah haqqı çayı tapa bilmədirəm. Bəlkə özümü öldürsəm, ailəm rahat yaşayır. Mən nazirə bir daha səsləndim. Canım nazir, mən bilirəm ki, siz üçün yəni bu çətin bir hal deyil. Mən inanaraq və sizə güvənərək bu halımı mənim yanacağınızı və istəməzsiniz ki, bir gənc özünü öldürüb canından bezdirir, həddə çatan bir insanı özünü öldürmək istəmərsiniz. Mən inanıram ki, siz mənə bu yola köməkli eləyəcəksiniz. Qeyd edək ki, videoda səsləndirilən fikirlərə görə kanalımız məsuliyyət daşımır və qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq.